Real partiyasının icra katibi Natiq Cəfərli ölkədən çıxışına qadağa qoyulduğunu söylüyor. O, müsahibəsində deyib ki, Sabahlı rayon məhkəməsi sentyabrın 19-unda belə qərar qəbul edib. Sentyabrın 19-unda məhkəmə olub, lakin mənim bu barədə xəbərim olmayıb. Məhkəmə prosesi barədə məktub mənə sentyabrın 28-ində gəlib deyə Natiq Cəfərli belə deyib. Cəfərlinin vurğulamasına görə ölkədən çıxışına qadağa qoyulmasına səbəb Vergilər Nazirliyinin məhkəmə müraciətidir. Nazirlik iddia edir ki, 2014-cü ildən mənim 2072 manat vergi borcum var. Halbuki 2016-cı ildə həbsdən bir neçə ay öncə Vergilər Nazirliyi yoxlama aparıb və mənə borcum olmaması barədə arayış verib. Daha sonra həbs olundum və köhnə tariflə mənə borc yazdılar. Bir aylıq həbsdən çıxandan sonra iş bağlandı və bu barədə aktı mən Vergilər Nazirliyinin departamentinə təqdim etdim deyə Natiq Cəfərli bildirib. Azərbaycanda vaxtı keçmiş kreditlərin məbləği bu il sentyabrın 1-nə 1 milyon 491,3 milyon manat təşkil edib. Azərbaycan Mərkəzi Bankının məlumatına görə bu, avqustun 1-i ilə müqayisədə 0,3% çoxdur. Xatırladaq ki, problemli kreditlər iyul ayından bəri yenidən artım nümayiş etdirir. Bununla belə, sözügedən göstərici ilin əvvəlinə nisbətən problemli kreditlər 5,9%, son 1 ildə isə 15,9% azalıb. Avqustun sonuna vaxtı keçmiş kreditlərin xüsusi çəkisi 10,8% olub. Bu, nisbətən iyulun sonuna 10,9%, ötən ilin sonuna 12,2%, ötən il avqustun sonuna isə 14,4% təşkil edib. Bugün Sabunçu rayon məhkəməsində Gəncə işi ilə əlaqədar Şahin Verdiyev, Elmür Hüseynzadə, Asif Cavadov, Bəkrəm Əliyev və digərlərinin təmsil olunduğu qrupun məhkəmə prosesi başa çatıb. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Dadaş İmanovun sədrliyi ilə keçən məhkəmə iclasında hökm oxunub. Hökmə əsasən Bəkrəm Əliyev 15, Həbib Qurbanov 8, Mirzə Hüseynov və Asif Cavadov 5 il azadlıqdan məhrum edilib. Vüqar Hüseynov, Emil Məmmədov azadlığa buraxılıblar. Bundan başqa, məhkəmənin qərarı ilə Şahin Verdiyev 2 il, Elmür Hüseynzadə 3 il sınaq müddəti olmaqla şərti azadlığa buraxılıblar. Hamısı gülməkdir. Gülün aşağı, hamınız gülün, bir dələ azadlıqdasınız. Gülməyə keyif almı qalmışsınız. Bir an bərdə sonra da qalan bir maddənə bərətimi almağa çalışacağım Allah'ın sizinlə. Məndən bərabərdə dostlarım, hamımız bir yerdir. Çünki bizim heç birimiz orada təqsirli deyilik. Bir yerdən keçmək, hansısa bir hadisənin şahidi olmaq o hadisədə ittiham olunmalı insan mənasına kəsb eləmir. Bizi yəni, elə bir qələmə verirlər. Milli Məclisin deputatı Rafael Cəbrayılov istifa verib. Milli Məclisin bugün keçirilən iclasında bu haqda məlumat verilib. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli qeyd edib ki, Cəbrayılov özü müraciət edərək mandatından məhrum edilməsini istəyib. Hüseynli bildirib ki, Cəbrayılovun müraciəti barədə Mərkəzi Seçki Komissiyası son qərar qəbul edəcək. Rafael Cəbrayılov müraciətində bildirib ki, həm seçicilərindən, həm Azərbaycan cəmiyyətindən üzr istəyərək istefa vermək qərarına gəlib. Qeyd edək ki, Milli Məclisin deputatı, Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Rafael Cəbrayılovun borca görə məhkəməyə verildiyi barədə xəbər yayılıb. Bununla bağlı mətbuata açıqlamasında borc verən tərəf bildirib ki, Rafael Cəbrayılov 300 min ABŞ dollarını vaxtında ödəyə bilmədiyinə görə 3 və 4-cü çağırış Milli Məclisin deputat vəsiqəsini girov qoyub. Cəbrayılovun adı 2015-ci ildən bəri müxtəlif qalmaqallarla, ona məxsus tikinti şirkətinin vətəndaşları aldatması, sələmçilik və s. hadisələrlə gündəmə gəlib. Bugün Strasburgda Avropa Şurası Parlament Assambleyasının payız sessiyası başlayır. Bu il sessiya Avropa Şurasının 70 illiyinə həsr olunub və Assambleyanın sabiq sədrlərinin iştirakı ilə keçiriləcək. Oktyabrın 1-də Fransa Prezidenti Emmanuel Macron nitq söyləyəcək və Avropa Şurası Parlament Assambleyası deputatlarının suallarını cavablandıracaq. Milli Məclisin deputatları sessiya zamanı çıxış edəcək. Müzakirə olunan məsələlər barədə fikirlərini bölüşəcəklər. Sessiya iştirakçıları, Kırım Tatarları, Şərqi Avropadakı iqlim qaçqınları və əmək miqrasiyası məsələlərini müzakirə edəcəklər. Gündəliyə həmçinin Moldovada demokratik təsisatların fəaliyyətinə dair hesabatın, Şimali Makedoniya ilə monitorinqdən sonrakı dialoqun müzakirəsi daxildir. Sessiya oktyabrın 4-də başa çatacaq.